Biz artıq dünənki statusda deyilik. Dünən ümumiyyətlə statusumuz yoxdur. Mən tarixi məqamda dünən deyirəm, tarixi aspektdən dünən deyirəm. Dünən ümumiyyətlə bizim Türk dövlətləri içində ancaq Türkiyə vardı. Yalnız Türkiyə vardı. Və Türkiyədə iki qüvvə arasında, yəni Rusiya imperiyası və Birləşmiş Ştatlar. Rusiya imperiyasında Birləşmiş Ştatlar dünyanı iki yerə bölmüş və ancaq özlərini qüvvə sayırlar və iki status sahibi idilər. Berlindən, ortasından belə divar çəkib. Kim Amerika tərəfdə, kimsə Rusiya tərəfdə idi. Türkiyə, bilirsiniz ki, Amerika tərəfi seçmiş, amma Amerikanın da tam belə Avropadakı ölkələr kimi onun oturdur, əmr edəcək halına uymamışdı. Türkiyənin statusu gündən günə güclənir bugün. Nə üçün? Çünki artıq Türk dövlətləri var və Türk dövlətləri birliyi var. Onu demək istəyirəm ki, dünən biz yox idik, bugün varıq. Və bugün artıq dünyada bir neçə güc mərkəzi var. Və o güc mərkəzlərindən biri də bizim düşmənlərimiz əsəbləşsə də, içimizdə olan taxtabaşlar anlamasa da, bizi sevməyənlər bunu qəbul etməsə də, amma neytral insanlar bizə çox önəmlidir və vacibdir ki, onlar anlasınlar ki, Turan qurulmaqdadır və qurulur. Təkrar edirəm, istəsələr də, istəməsələr də, əsəbləşsələr də, yanğı keçirsələr də, Turan qurulur və bu Turanın artıq qüdrətli ölkələri var. Qüdrətli, Qazaxıstan dünyanın ən qüdrətli ölkələrindən biridir. Həm iqtisadi cəhətdən, birazdan ənəmdən də hərbi cəhətdən olacaq. Özbəkistan dünyanın ən qüdrətli ölkələrindən biridir. 40 milyon əhalisi var, çox güclü iqtisadiyyatı var, insan resursları, bütün resursları və burada Qırğızistan, Azərbaycan, Türkmənistan, bütün resurslar. İstəyirsiniz qazdan danışın, istəyirsiniz nikildən, istəyirsiniz urandan, istəyirsiniz molibdəndən, istəyirsiniz neftdən. Nədən istəyirsiniz danışın? Bu Turan ərazisində var. Və bir neçə ildən sonra bu konqlomerat, Turan adlı konqlomerat, müstəqil dövlətlərin, Türk dövlətlərinin birliyi artıq tamam status qazanandan sonra dünyada baş verən siyasəti həll edən bir mərkəzə çevriləcək. Və o mərkəzin də tam epicentrində bizik. Tam epicentrində bizik. Yəni, Turan adlanan həmən konqlomeratın qızıl kəməri, körpüsü bizik, Azərbaycan körpü bizik. Demək ki, bu körpü bu məmləkətdə, bu dövlətdə yaşayan əhalinin, mən millətin demirəm, çünki millət o anlamdadır ki, dünyada baş verən proseslərdə iştirak edir. Mən əhalini deyirəm, hansı ki, o siyasətdən uzaq olan günlərin bizi Turanı anlamayan və bəzi zümrə var ki, burada, amma az deyilər o. Əgər siyasətdən uzaq olsaq, demək ki, biz çox çətin anlar yaşaya bilərik. Bizim işimiz, qayəmiz yalnız sizi siyasətə, siyasi düşüncəyə, siyasi müzakirələrə və dünyada baş verənlərə anlayışına dəvət etməkdir. Bunun üçün sadəcə like şərhsini tıklayın. İndi daha çox insan bizi eşitsin. Kanalımıza abunə olun, abunəsiz baxmayın. Sayımız yerə çox olsun. Və biz bütün proseslərə hazır olmaq üçün siyasətə yaxın olmalıyıq. Siyasi müzakirələrdə iştirak etməliyik və bir ideya ətrafında, bir ideya ətrafında birləşməliyik. Bir məqsədə və bir hədəfə əl-ələ verib getməliyik. O hədəfin adı Turandır, əziz dostlar. Var olsun Turan, təşəkkürlər, Tanrı sizi qorusun. Təşəkkürlər, Kamran.